Salam, hər vaxtınız xeyir olsun dəyərli tamaşaçılar. Hər həftənin cümə günü sizinlə görüşməyə adət eləmişik. Necə görüşməyə? Təbii ki, konkret həkim qonağımız var ki, hər həftənin 5-ci günü məhz onunla sizin görüşünüzə gəlirik. Təbii ki, həkim qonağımız da sizə dolğun, dürüst və lazımlı məlumatları ötürə bilir. Bu qonağımız kimdir? Təbii ki, sevərək dəvət eləməşəm və təbii ki, sizə də elə sevərək təqdim eləmək istəyirəm. Kimdən gedir söhbət? Andromed Tibb Mərkəzinin baş həkimi, androloq, dermatovenerolog Mirzə Cəfər Quliyev bizimlə bərabərdir. Doktor, xoş gördük sizi. Çox sağ olun. Və təbii ki, dəyərli tamaşaçılarımız, Mirzə həkim buradadırsa, bu o deməkdir ki, sizin suallarınız əsasında yenə də çox maraqlı bir verilişimiz olacaq. Verilişimiz canlıdır. 012-310-38-06 saylı telefona zəng vura bilərsiniz. Dəyərli tamaşaçılarımız, fikirlərinizi söyləyə bilərsiniz bizə. Təbii ki, həkimə suallarınız varsa, ünvanlaya bilərsiniz. Mən isə vaxt itirmədən, doktor, istəyirəm ki, prostatitlər və uretritlər barədə bizim tamaşaçılarımıza məlumat verəsiniz. Buyurun. Bugünkü dəvətinizə görə təşəkkürümü bildirirəm. Demək, həmişə olduğu kimi bizim həmişə mövzularımız bugün aktual mövzulardan danışırıq. Ona görə ki, andrologiyada çox sahələr var ki, hansı ki onu işıqlandırmamaq da olar. Amma ki, elə sahələr var ki, biz onu məcburuq ki, hər bir verilişimizdə, hər bir dəvətdə heç olmasa fraqment də olsa o barədə bir kəlmə, bəli, az da olsa danışmaq lazımdır. Demək, biz prostatitlər dedikdə, həmişə söylədiyim kimi, yəni prostatitlər bugün çox böyük bir mövzudur. Yəni, sadəcə olaraq biz prostatitlərlə uretritlərin fərqini fərqləndirmək üçün bugünləri istədim bu mövzuda söhbət eləyək. Uretritlə prostatitin fərqi nədən ibarətdir? Fərqi bir neçə fərqi var. Sadəcə olaraq demək olar ki, simptomları oxşardır. Sadəcə olaraq bəzi adamlar var ki, elə bilir ki, prostat vəzisidir, amma əslində, sidik kisəsində problemlər olur. Yəni, bir 3-4 gün bundan qabaq bir cavan bir insan, təxminən bir 42-45 yaşında olardı, dəqiq yadımda deyil, neçinci ildəndir, bizə bir pasiyent müraciət elədi, içəri girib deyir, prostatım ağrıyır. Bizdə, bilirsiniz də, androloji ultrasəs müayinəsidir. Biz onu müayinə eləyəndə məlum oldu ki, bunun sidik kisəsinin içində təxminən 5 sm-yə qədər kənarları girintili, çıxıntılı olan şiş xəstəliyidir. Yəni, o dopleriqrafiya da olundu. Təxminən biz indi düzdür, biz onun diagnozunu təqribi qoyuruq. Ona görə ki, bizdə eləncə xəstələr aşkarlananda biz o xəstələrin heç bir işinə qarışmırıq. Sadəcə olaraq onlara göndəriş verib, göndəririk onkoloji mərkəzə. Niyə? Ona görə ki, hamımız bildiyimiz kimi o cür xəstələrin xüsusi yerləri var. Hansı ki, orada davam müayinənin və malicənin və yaxud əməliyyatın davamı ancaq orada olunmalıdır. Sadəcə olaraq, düzdür, bizim bəzi cərrahlarımız nə gördü, deyir, gətir, gəl, mən kəsim, amma elə deyil. Yəni, hər bir xəstəliyin özünə uyğun, öz spesialisti olduğuna görə biz o cür xəstələri ancaq göndəririk onkoloji mərkəzə. Yəni, sonradan həmin xəstə gəlib öz təşəkkürünü də bildirdi ki, çox düzgün ünvana göndərdiniz, bəs orada müayinə balaca davam edir. Yəni, söhbət nədən gedir? Xəstə bir balaca sidiyə tez-tez qaçan kimi, bir balaca sidiyə çıxanda yandırma olan kimi elə bilir ki, prostat vəzisində nə isə var. Amma həqiqətən həmin o xəstənin prostat vəzisi gül kimi idi. Həqiqətən. Yəni, mən hətta müayinə zamanı mənim özümə təəccüb gəldi ki, bu nətər ola bilər də, yəni bunun bu simptomları ki, var idi. Mən fikirləşirəm ki, bunun prostat vəzisi də pis vəziyyətdə olar. Amma əslində belə təxminən 30-32 yaşında bir insanın prostat vəzisi həcmində, formasında idi. Yəni, bu adamın prostat vəzisində heç bir problem olmaya, o insan özünə artıq qapanmışdı ki, mənim prostat vəzisi bizimdə nə isə var. Amma əslində düzdür, prostatitdən də, adenoma prostatdan da ağır olan bir dərdi var idi. O düzələn şeydir. Sadəcə olaraq bu sidik kisəsinin içində və burada bir məqam var, toxunum sizə.
Çox vaxt ultrasəs müayinəsi həkimlərinin yanına xəstə yaxınlaşanda onların CD kisəsi yarı boş vəziyyətdə də baxırlar. Hı-hı. Və həmin o momentdə məlum şeydir ki, həmin o balaca kiçicik məqamlar ki var, onları o ultrasəs müayinəsinin zamanı görə bilməz. Hı-hı. Çünki CD kisəsi tam CD kisəsi ilə CD ilə dolmalıdır ki, orada həmin o müayinə zamanı aşkarlansın həmin o problemlər. Ona görə bizdə məsələn fərqimiz elə ondan ibarətdir ki, mən həmişə deyəndə androloji ultrasəs müayinəsi bu boş-boşuna deyil. Yəni bu bir var spesialist baxır ona, bir var adi məsələn ultrasəs müayinəsi həkimi baxır. Bunların böyük bir fərqləri var. Ona görə ki, mən keçən dəfə dediyim kimi biz baxırıq ona 8, 6, 8, 10 profildən, hər yerdə ona baxılır bir profildən və üstdən bir dənə şəkil çəkir qoyur ora. O əlbəttə ki düzgün deyil. Yəni o cür xəstələrin sonradan problemləri çıxır. Problemlərdən əlavə, yəni orada ultrasəs müayinəsinə həkimi yazanda ki, hər şey normaldır. Məlum şeydir ki, həkimin əlinə bir dənə silah verir ki, həmin həkim başlasın onun masajı ilə məşğul olsun və s. və s. və s. Və burada da məlum şeydir ki, xəstənin evini yıxmaq kimi bir şeydir. Çünki özünüz bilirsiniz ki, əvvəllər əgər, yəni Sovet dövrü illərində əgər masaj belə bir moda şəkili almışdısa, hal-hazırda dünya praktikasında masajı demək olar ki, inkar eləyirlər. Ona görə ki, birincisi, düzgün masajı eləyən adam azdır. İkincisi, ultrasəs müayinə dən keçməmiş xəstəni əgər prostat vəzisini masaj edirsənsə, bəlkə orada kalsinat var. Hı-hı. Əgər kalsinat varsa, məlum şeydir ki, o elə bilim ki, bıçağı və yaxud ülgücü götürmüsən, o prostat vəzinin içini doğruyursan. Hı-hı. Yəni o cür xəstələr düzdür. Masajdan sonra 10-15 gün sonra güya özlərində yaxşılıq hiss eləyirlərsə belə 20-25 gündən sonra fəsadla yaxınlaşırlar. Aha. Artıq başqa bir spesialistə. Ona görə ki, masaj düzgün olunmur və onun nəticəsində də problem yaranır. Ona görə yəni bizim işimiz maarifləndirmədir, məlum şeydir. Və məsələn burada mən müraciət eləyərdim ki, əsas bu sanatoriyalara gedən xəstələrimiz var ki, hansı ki orada belə bir yenə deyirəm mod hətta deyir, orada xəstə deyir ki, bizi deyir 20 dənə adamı deyir düzləndirirlər, bir-bir masaj eləyib yola salırlar. Biz bu həqiqətən gülüncdür. Gülüncdür və bir tərəfdən də ağlayıcı bir şeydir ki, hansı ki ultrasəs müayinəsi zamanı əgər xəstədə hər hansı bir kalsinat, hər hansı bir prostat vəzidə problem yaranıbsa, o cür xəstənin masaj eləmək qeyri-düzgündür. Yəni, olmaz eləncini xəstələrə masaj eləmək. Məlum şeydir, prostat vəzinin masajından söhbət gedir. Ona görə də bilirsiniz, o bayaq söylədiyim kimi uretritlərlə prostatitlərin fərqi deyilə gəlir, burdan çıxır ortalığa ki, bugünkü gün əgər biz prostat vəzinin xəstəliklərinə düzgün yanaşmırıqsa, məlum şeydir ki, onun ikinci fəsadı uretritlərdir. Və yaxud əksinə, uretrit kimi xəstə müraciət eləyibsə həkimə, həkim onu qiymətləndirməyi düz bacarmırsa, səhv müalicə nəticəsində proses gəlir çıxır prostatitlərə. Bunun bilirsiniz, bir başqa bir forması da var. Yəni, cinsi yolla keçən xəstəliklər var. Hansı ki, cinsi yolla keçən xəstəliklər əgər düzgün olunmazsa müalicəsi, yəni, hər hansı bir cinsi xəstəliklə keçən infeksiyanın düzgün dozada antibiotiki və yaxud başqa dərmanları verilməzsə, artıq o xəstədə ikincili proses baş verir. Hansı ki, burada artıq qalxan infeksiya deyirik. yəni, sidik kanalı boyu və sidik yolları boyu həmin o infeksiya artıq başlayır yuxarılara qalxmağa. Yəni, xəstə deyir ki, mən 3 ay bundan qabaq zöhrəvi xəstəlikdən malcə almışam, amma indi özümü pis eləyirəm. Tez-tez sidiyə qaçıram, sidiyə çıxanda yandırmam olur, sidikdən əvvəl yandırmam olur və yaxud sidikdən sonra yandırmam olur. Aha. Ən pisi isə sidiyə çıxan zaman yandırması olur. Və sidiyə çıxan zaman yandırmanın yenə iki forması var. Biri var, sidiyə çıxır, qutarır, yandırma qutarır. O bir başqa şeydir. Bir də var, sidiyə çıxıb çıxan zaman göynəməsi yandırması olur və o yandırma göynəmə davam eləyir.
Və bu artıq uretritlə prostatitlərin birləşməsidir, hansı ki artıq bu xəstələrdə fəsad verir. Amma bəzi xəstələrdə ki, ancaq sidiyə gedən zaman yandırma olur. Hı-hı. Məlum şeydir ki, orada bəzi böyrək duzları var, hansı ki sidiyə çıxan zaman o duzların kənarlaşması baş verir. Həmin o duzların təsirindən də o cür yandırmalar, göynənmələr olur ki, hansı ki bəzi həkimlər onu infeksiya kimi, zöhrəvi xəstəlik kimi müalicə edir, amma əslində orada heç bir antibiotik işlətməyə ehtiyac yoxdur. Sadəcə olaraq orada sidiyi tənzimləyici dərmanlardan istifadə eləməklə onu yoluna qoymaq olur. Bundan əlavə, biz bayaq söylədik uretritlər, prostatitlər. Uretritlər, prostatitlərin fəsadı nədir? Fəsadı məlum şeydir ki, bundan başqa gəlir erektil disfunksiya. Erektil disfunksiyadan qabaq gəlir sonsuzluq. Nə üçün biz sonsuzluğu əlaqələndiririk uretrit prostatitlər üçün? Ona görə ki, hər hansı bir toxumun tərkibində prostatın, lisetin dənəcikləri olur. Hı-hı. Hansı ki, həmin o lisetin dənəciklərin gələcəkdə toxumun yumurta hüceyrə ilə birləşməsində böyük rolu vardır. Hı-hı. Sadəcə olaraq, həm bu cür xəstələrdə lisetin dənəcikləri çox az miqdarda olur və orada toxumun sayının çox olmasına baxmayaraq, lisetin dənəciklərinin az olduğuna görə orada artıq döllənmə baş verə bilmir. Hı-hı. Yəni, belə bir problemlər yarandığına görə, ona görə mən bunu biraz belə qabarıq formada dedim ki, yəni uretrit prostatitlərin fəsadlarından biri sonsuzluqdur. Nə üçün biz deyirik sonsuzluq? Ona görə ki, özünüz çox gözəl bilirsiniz ki, insan əgər gecə vaxtı rahat yatmırsa, gecə vaxtı 3 dəfə, 4 dəfə, 5 dəfə sidiyə durursa, istər cavan olsun, istər yaşlı olsun, fərqi yoxdur. O insanın artıq gündüz vaxtı enerjisi tükənmiş olur. Çünki o insan dincələ bilmir. Siz təsəvvüzə götürün, yatmısınız, bir saatdan bir sizi oyadırlar ki, yani, dur çıx bayra. Yəni, siz özünüz başa düşün, yəni burada bu insan demək olar ki, yuxu yüzünə həsrət qalır. Hı-hı. Bu da uretrit, sistit və prostatitlərdə əsas çox olur. Bundan əlavə məlum şeydir ki, prostat vəzinin adenomasında da belə hallar olur. Amma sadəcə olaraq onu biz biraz yaş fərqinə məlum şeydir ki, fikir veririk. Hı-hı. Düzdür. Qabaq əgər adenomalar 40 yaşından sonra əmələ gələrdisə, mənim hal-hazırda 23, 24, 25 yaşında da xəstələrim olub ki, onlarda adenomatoz düyünlər əmələ gəlib. Sadəcə olaraq o düyünləri vaxtında əgər aşkarlamaq mümkündürsə, yəni onlar cərrahi kapsula ilə əgər əhatə olunmayıbsa, məlum şeydir ki, onları əritmək çox asandır. Amma bizə, məsələn, xəstə nə vaxt gəlir, çıxır? Birincisi, ultrasəs müayinəsindən keçir, orada baxılır ona səhv. Hansı ki, onda adenomatoz düyün artıq yaranmaq üzrədir, onu o ultrasəs müayinəsi görmür. Müalicə edən həkimdə də günah yoxdur. Nəyə görə? Çünki o ultrasəs müayinəsinin cavabına uyğun olaraq fikirləşmir ki, bu xəstədə adenoma da ola bilər. O onu artıq adi prostatit kimi müalicə edir. Və prostatit kimi müalicə edəndə məlum şeydir, orada vitamin komplekslərindən istifadə olunur ki, hansı ki o vitamin kompleksləri artıq adenomatoz düyünün formalaşıb və daha da böyüməsinə zəmin yaradır. Amma burada biz həkimi günahlandıra bilmərik. Sadəcə olaraq xəstənin qeyri-düzgün keçdiyi ultrasəs müayinəsi həkimini günahlandıra bilərik. Yəni, günahlandırmaq pis mənada yox, düz başa düşün məni. Hər bir sahənin öz spesialisti olduğu kimi ultrasəs müayinələrində də yəni, hər həkimin öz sahəsi olmalıdır. Yəni, bir həkim hamısını bilə bilməz. Çünki adi, biz necə deyim sizə, adi bir orqanın hansını deyim ki, belə bir adi prostatın, məsələn, ultrasəs müayinəsi var. Hansı ki, onun bəlkə bir 70 növ baxış növü var. Aha.
Hələ o ultrasəs ay kimi bir onu öyrənsin, ondan sonra başqa orqanlara da baxmağı, yəni necə deyərlər, həvəslənsin. Artıq bəli, həvəslənsin. Yəni fikrim çatır. Sözünüzə qüvvət, hərdən siz danışanda mənə elə gəlir ki, ümumiyyətlə ultrasəs həkimləri daha çox həvəskar həkimlər olur. Başqa sahəni bitirən həkimlər, amma ki, burada daha çox qazanc var. Burada bilmirəm, gündə bir neçə insanla işləyib, yenə də çox gəlir əldə eləyəcəm deyə. Sanki çox insanlar ora maraq göstərir. Çünki mən ətrafımda olan bəzi insanlar da görürəm, deyir ki, İstəyirəm ultrasəs həkimi olun, baxım, yoxlayım insanlara. Amma ki, sizin dediyiniz kimi o zaman onda o peşəkarlıqdan söhbət gedə bilmir. Ona görə, məsələn, bizim klinikamızda androloji uzi eləyən ultrasəs həkimi tamam ayrıdır. Ginekoloji müayinələr tamam ayrıdır. Abdominal müayinələr tamam ayrıdır. Yəni, bilirsiniz, hər bir, yenə deyirəm, necə ki, cərrah var ki, məsələn, qarın boşluğu cərrahı gözəl cərrahdır. Ancaq, məsələn, androloji cərrahiyyəni yaxşı eləyə bilmir. Və yaxud əksinə, məsələn, androloq cərrahlar var ki, məsələn, abdominal cərrahiyyəni yaxşı eləyə bilmir. Amma, üzr, bayaq siz söylədiyiniz kimi, qazanc olduğuna görə orada qaçır, burada qaçır. Bu olur ikisindən də yarımçıq. Amma o öz sahəsini yaxşı bilə bilsə, ikinci sahəyə ehtiyac yoxdur. Ona görə ki, yaxşının arxası ilə xəstə hər yerdən gəlir. Mən indi sirr olmayaraq da indi burada olanını keçib. Biz xaricdən heç olmasa ayda 20-25 xəstə biz qəbul edirik. Dünyanın hər yerindən bizə xəstələr gəlir. Hələ mən Azərbaycanı söyləmirəm. Mən söyləyirəm keçmiş SNG ölkələrini, mən söyləyirəm Avropa ölkələrindən və başqa ölkələrdən. Yəni, bizim xəstələrimiz çoxdur. Əsas xaricdən gələn xəstələr nəyə görə? Onlar, məsələn, internetə girib bizim müayinə metodlarımıza baxırlar. Ona görə ki, bizim müayinə metodlarımız bir balaca fərqlidir. Bizdə həm adi tip varsa və alternativ tip də var. Yəni, biz bunun ikisini də bir yerdə birləşdiririk və nəticələrimiz çox gözəl olur. Yəni, mən bir verilişdə də söyləmişdim, hətta 23 il övlad üzünə həsrət olan, məsələn, cütlüklər olub ki, bizdə şəfa tapıblar. Xəstələr olub ki, 3 il, 5 il, 7 il, 10 il, 13 il. Məsələn, keçən dəfə mən söylədim, bizim bir neçə pasiyentlərimiz var ki, hansı ki, uzun illərdən bəri övladları olmayıb. Gəliblə biz malcı eləmişik. Mənim artıq öz yanma gəlir ki, biz istəyirik efir vasitəsi ilə sizə təşəkkürümüzü bildirik. Deyirəm ki, yox, o təşəkkürə ehtiyacı yoxdur, elə burada deyirsiniz, kifayətdir. Sadəcə olaraq bu artıq onlar bizim reklamımız, biz də reklama gedən adam deyilik. Yəni, ürəklərindən gələn arzunu bilir. Bəli, ürəkdən gələn arzudur. Yəni, çox insanlar bilsin ki, siz məhz onlara kömək eləmişsiniz. Yəni, biri var ki, bir yaxın ətrafı, bir də var ki, televiziya ilə bir insana təşəkkür eləyəndə artıq onu ki, millərlə, milyonlarla insan izləyir deyəndə o baxımdan istəyirlər ki, daha çox insana həm də öz sevinçlərini paylaşsınlar. Mən dəyərli tamaşaçılar nəzərinə sizə çatdırmaq istəyirəm ki, Andromed Tibb Mərkəzi Mərdəkan qəsəbəsində yerləşir, Beynəlxalq Bankın yanında. Buyurun, yolunuzu salın, doktorun söylədiyi kimi. Əgər bu sırada bir xəstəlik Xəstəlikləriniz varsa, narahatçılığınız varsa, özü də deyir, yəni baxmayın ki, adı Andromed Tibb Mərkəzidir, orada bütün müayinələr aparılır, bütün müalicələr aparılır, çox peşəkar bir həkim komandası var orada, ona görə də yolunuzu sala bilərsiniz, bir daha söyləyin, Mərdəkan qəsəbəsi Beynəlxalq Bankın yanı. Buyurun, davam edin, doktor. Bayaq söylədiyimiz kimi demək, sonsuzluqdan əlavə ikinci fəsadı onun erektil disfunksiyadır, yəni impotensiya deyirik. Çünki nəyə görə? Əgər həmin o impotensiyadır, necə deyim sizə? Bunun özü də bir xəstəlik deyil. Sadəcə olaraq bunun özü həyat tərzinin, normal həyat tərzinin pozuntusu deməkdir. Yəni, bəzi xəstələr gəlir ki, mən xəstəyəm, deyirəm, nə olub sənə? Deyir, məndə cinsi zəiflik var. Deyirəm, yox, sən xəstə deyilsən. Yəni, cinsi zəiflikdən insan ölə bilməz. Cinsi xəstəlikdən başqa fəsadlar ola bilməz. Bəli, ay sağ olun, çox gözəl bir söz dediniz, Səidə xanım. Yəni, onların həyatdan küskünlüyü var. Ona da mən başqa cür formada deyirəm. Deyirəm ki, cinsi zəifliyi olan insanın normal həyat tərzinin pozuntusudur o. Onu da çox gözəl düzətmək olur. Sadəcə olaraq, əgər pasiyent, xəstə də deməyək, vətəndaş
müraciət edən şəxs əgər həqiqətən bilirsiniz, deyilənləri dediyimiz kimi əməl eləyirlərsə, onların hamısında bu problemlər düzəlir. Niyə? Məsələn, bilirsiniz, çox insanlar fikirləşir ki, əgər məndə bu erektil disfunksiya əmələ gəlibsə, qutardı da, bu ilə həyat qutardı. Yox, elə deyil. Allah-u Teala deyir ki, min dərd vermişəm, min bir dərman verirəm. Yəni, burada yenə deyirəm, onu heç bir cinsi zəifliyin malicəsi dərmanla olmur. O, sadəcə olaraq pozulmuş həyat tərzini təzdən bərpa eləmək lazımdır və salam. O ilə də o normallaşır. Sadəcə olaraq biz onun həyat tərzini normallaşdırmaq üçün bəzi dərmanlardan istifadə edirik. O dərmanların vasitəsilə o qayıdır həyatı qabaqki həyat tərzinə. Və o normallaşandan sonra artıq ona psixoloji təsir edir ki, bəli, mən artıq sağlamam. Və siz bu, necə deyim sizə, bu bir fokus kimi bir şeydir. Çünki dərman gücünə heç bir cinsi zəiflik malicə olunmur. Çünki cinsi zəiflik xəstəlik deyil ki, siz onu götürüb dərmanla malicə eləyəsən. Sadəcə olaraq onun həyat tərzini normallaşdırırsan həmin o dava dərman vasitəsilə və ondan sonra da, necə deyərlər, hər şey yaxşı olur. Sadəcə olaraq bəzi xəstələr ona tapışırırsan ki, malicə vaxtı bunu eləməlisən, bunu eləməlisən, bunu eləməlisən. Valla çox çətin şeylər də deyilmir. Sadəcə olaraq bəzi xəstələr fikirləşir ki, yox, mən dərmanı qəbul edirəmsə, məndə hər şey yaxşı olacaq. Xeyr. Yəni, erektil disfunksiyanın malicəsində əgər onun qabaqki həyat tərzinə qayıtmaq üçün deyilən prosedurlardan istifadə eləmirsə, məlum şeydir ki, o heç vaxt qabaqki həyat tərzinə qayıda bilməz. Ona görə də bayaq söylədiyimiz kimi, prostatitlər və uretritlərin, cistitlərin son, necə deyərlər, fəsadları, bayaq söylədiyim kimi, biri erektil disfunksiyasızdır, biri də, necə deyərlər, sonsuzluqdur. Yəni, bunların ikisi də insanın xəstəliyi deyil, sadəcə olaraq normal həyat tərzinin pozuntusudur. Sonsuzluğun özü də elədir. Düzdür, xəstə müraciət eləyir, deyilənləri eləmir, malicə olunmur və s. Bəzi xəstələrdə olduğu kimi, əgər gələndə 3-5% toxumun faizi vardırsa, bəzi səhv malicələrin nəticəsində o 3-5% gəlir, olur 0. Çox olub, yəni ki, bizə müraciət edən xəstələrdə çox olub. Hətta xəstə özü deyir ki, ay doktor, mən filan həkimin yanında gedmişdim, məndə heç olmasa 5% var idi, indi tamam 0-dır. Niyə? Çünki o xəstə düzgün müayinə olunmur. Yenə gəldik müayinənin üstünə. Xəstəni malicə eləmək çox asandır, əgər ki, onun müayinəsi düzgün oluna. Yəni, müayinəyə nə aiddir? Ən birincisi, ultrasəs müayinəsinin düzgün diagnozu, ikincisi, laboratoriyanın düzgün diagnozu. Əgər bu iki şeyin diagnozu düz qoyulursa, hər hansı bir həkim onu düzgün də malicə eləyəcək. Sadəcə olaraq, savadsız həkim yoxdur. Həkim yönəlir analizlərin və ultrasəs müayinənin cavabına. Bəli, ona görə də təbii ki, o kök düzgün olmayanda artıq aparılan müalicələrdə normal olmayacaq. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun. Vaxtımızın sonuna gəlib çatdıq. Həmşəki kimi bizim vaxtımız çatmadı. Mən çalışdım ki, bu dəfə ancaq tamaşaçılara salam və sağ ol deyim ki, o yerdə qalan vaxtın hər birini sizə verim, amma baxıram ki, yenə də bizə kifayət eləmədi. İnşallah növbəti verilişlərimizdə görüşənə dək söyləyirəm. Və dəyərli tamaşaçılar, sizə də təşəkkür edirəm. Bizi izlədiyinizə görə Allaha əmanət olun, özünüzə yaxşı baxın.